Hörmətli izləyicilər, ən son xəbərləri buraxmamaq üçün mütləq kanalımıza abunə olmağı, like qoymağı və bildirişi qoşmağı tövsiyə edirik. Tesla və Space şirkətlərinin sahibi Elon Musk dünyada varidatı 300 milyard dollara keçən ilk şəxs olub. Forbesin yaydığı məlumata əsasən, bildirilib ki, oktyobrun 28-də Muskun sərvəti 302 milyard dollar, oktyobrun 30-da isə 311 milyard dollara çatıb. Muskun gəlirlərinin artmasının əsas səbəbi Tesla səhmlərinin dəyər qazanmasıdır. Amazonun qurucusu Jeff Bezos 94.2 milyard dollarla ikinci yerdə. Boyz Vuitton Moet Hennessy-nin prezidenti Bernard Arnault isə 189.9 milyard dollarla üçüncü yerdə qərarlaşıb. Hörmətli izləyicilər, ən son xəbərləri buraxmamaq üçün mütləq kanalımıza abunə olmağı, like qoymağı və bildirişi qoşmağı tövsiyə edirik.